Salam dəyərli şagirdlər, bu gün biz 8-ci sinif kimya dərsliyində 6-cı bölmənin sonundakı ümumiləşdirici tapşırıqların izahına birgə baxacağıq. Bununla da biz 8-ci sinif kimya dərsliyini tamamilə yekunlaşdırmış olacağıq. Gəlin birinci sualdan başlayaq. H3PO4 turşusunun molekulunda olan oksigen atomlarından neçəsi birbaşa fosfor atomu ilə birləşmişdir? Molekulun quruluşunu təsvir etməklə cavabınızı əsaslandırın. Gəlin molekulun quruluşunu yazaq uşaqlar. Bizə verib H3PO4 turşusu. 3 hidrogen atomu var. Hidrogen atomu birbaşa oksigenlə birləşəcək. Oksigen atomları da fosforla birləşəcək. Digər oksigen atomu da fosforla iki qat rabitə ilə birləşmiş olacaq. Biz nə görürük? Biz görürük ki, bir oksigen atomu fosfora iki qat rabitə ilə birləşib, 3 oksigen atomu isə fosfora tək qat rabitə ilə birləşib. Ümumi bizdən birbaşa birləşən oksigen atomlarını istəyir. Cəmi neçə olacaq uşaqlar? 4 oksigen atomu olacaq. İkinci suala baxaq. Uyğunluğu müəyyən edin, cavabınızı əsaslandırın. Uşaqlar, bu əvvəlki mövzunun içərisində də var idi. Gəlin bir baxaq. A variantını biz nə görürük? Görürük ki, hissəciklər var. Amma bu hissəciklər nədir? Neytral molekullardır. Hər hansısa bir hərəkət edən ionlar yoxdur. Hər hansısa bir hərəkət edən ion olmadığına görə nə olacaq? Elektrik cəryanını keçirməyəcək. Birinciyə yazıq A variantı. İkinciyə baxırıq. İkincidə görürük ki, hərəkət edən ionlar var, çoxlu hissəciklər var. Bütün bu ionlar neyinir? Əks istiqamətdə hərəkət edir. İonlar elektrik cəryanını yaxşı daşıdığına görə də elektrik cəryanını neynəyəcək? Yaxşı keçirəcək. Buna görə də 3-ə yazdım B variantı. C-də isə görürük ki, nədir? Daha az sayda ion var. Daha az sayda ion olduğuna görə qismən dissosiasiya hadisəsi baş verir. Buna görə də nə olacaq? Elektrik cəryanını zəif keçirəcək. 2-də oldu C variantı. Üçüncüyə baxaq. 2-də oldu C variantı. Hansı əsaslar doğru adlandırılmışdır? Adı səhv verilən əsasları necə doğru adlandırmaq olar? Gəlin baxaq uşaqlar. Bizə birinci verib nə? Kalsium hidroksid. Kalsium nədir uşaqlar? Sabit iki valentli metaldır. Sabit valentli metal olduğuna görə biz onu adlandırarkən hər hansısa bir rəqəmin yazılmağına ehtiyac olmur. Buna görə də bu nə olacaq? Olduğu kimi kalsium hidroksid kimi olacaq. Deməli, birinci doğru adlandırılıb. İkincidə görürük ki, sink OH2 yazılıb. Sink nədir uşaqlar? Sink sabit iki valentli metaldır. Sabit iki valentli metal olduğuna görə sabit valentli metalları adlandırarkən biz buradakı içini yaza bilmərik. Olduğu kimi, yəni sink hidroksid şəklində yazılmalıydı. Deməli, bu nədir? Səhv adlandırılıb. Üçüncüdə yazılıb amonium hidroksid. Doğru olacaq, çünki NH4-dür. Bir OH qrupu var. Deməli, olduğu kimi biz NH4OH, yəni amonium hidroksid kimi adlandıracağıq. Dördüncüdə bizə yazılıb nə? Kuprum OH2. Uşaqlar, biz nə görürük? Görürük ki, OH2 qrupu neçə dənədir? 2 dənədir. 2 dənə OH qrupu varsa, niyə biz onu mis-1 hidroksid yazaq? Təbii ki, nə olacaq? Mis-2 hidroksid şəklində. Bu da səhv adlandırıldı. 5-ciyə baxıram. Ferium OH2 yazılıb. Ferium nədir uşaqlar? Təbii ki, dəyişkən valentli metaldır. Dəyişkən valentli metal olduğuna görə nə olacaq? 2 o, burada 2 yazılmadığına görə dəmir 2 hidroksid şəklində olmalıdır. Dəmir 2 hidroksid. Bu da səhv oldu. Üçüncüdə də verib xrom OH3. Xrom da təbii ki, dəyişkən valentli metal olduğuna görə burada da OH qrupu 3 olduğu üçün 3 də yazılmalıydı. Deməli, 6-cı da doğru adlandırılmış olur. Doğru cavabımız oldu 1, 3, 6. Dördüncüyə baxaq. Hansı maddələrin dissosiasiyası, aşağıdakı maddələrin dissosiasiyası nə ilə fərqlənir? Gəlin baxaq uşaqlar. Dissosiasiya tənliklərini yazaq. Birincidə bizə verib H2SO4. H2SO4-ü biz dissosiasiya eləsək, nə olar? 2 mərhələdə dissosiasiya olunar. Birinci mərhələdə alınar nə? H müsbət üzərinə gəlinsin. HSO4, bir dəqiqə, HSO4 mənfi. İkinci mərhələdə isə HSO4 mənfi. Nə olacaq? H müsbət üzərinə gəlinsin. SO4 2 mənfi. Ümumi tənliyi də yazsaq necə olar uşaqlar? Ümumi tənliyi də yazanda, baxın, HSO4-də buradan getdi, alındı nə? HCSO4, 2H müsbət, üzərinə gəlinsin, SO4, 2 mənfi şəklində. Nə oldu? HCSO4 2 mərhələ dissosiasiya elədi. Sonra bizə verib HNO3. HNO3 necə dissosiasiya eləyəcək uşaqlar? Bir mərhələdə dissosiasiya olunacaq. Alınacaq H müsbəti ilə NO3 mənfi. İndi B variantına baxıram. B variantında da eyni ilə. Natrium OH nədir uşaqlar? Qələvidir. Bir mərhələdə dissosiasiya eləyəcək, çünki OH qrupu bir dənədir. Dissosiasiya eləsə alınacaq natrium müsbət və OH mənfi.
Digərində verilib kalsium OH2. Kalsium OH2 nədir uşaqlar? Baxın, kalsium OH2 isə 2 OH qrupu olduğuna görə 2 mərhələdə dissosiasiya eləyəcəyik. Necə olacaq? Əvvəlcə kalsium OH üzərinə gəlinsin. Bir dəqiqə yazmadı, yaxşı. Kalsium OH müsbət üzərinə gəlinsin OH mənfi. Daha sonra kalsium OH dissosiasiya eləyəcək. Alınacaq kalsium 2 müsbət üzərinə gəlinsin OH mənfi. Bunu da ümumi mərhələdə yazsaq, neyniyər? Kalsium OH-lar gedər. Bundan sonra alınar nə? Kalsium OH2 dissosiasiya eləyəcək. Kalsium 2 müsbət üzərinə gəlinsin 2 OH mənfi. Biz buradan nə gördük? Gördük ki, natrium OH 1 mərhələdə dissosiasiya elədi, kalsium OH2 isə 2 mərhələdə dissosiasiya elədi. İndi bizdən nəyinə görə fərqlənir deyirsə, təbii ki, 1 mərhələdə dissosiasiya olmağına və 2 mərhələdə dissosiasiya olmağına görə fərqlənmiş oldu. 5-ci suala baxaq. SO3, natrium 2O, N2O3 və s. bu oksidlərin su ilə reaksiya tənliklərini tərtib edin. Su ilə reaksiyaya daxil olmayan oksidlərə nümunə göstərin. Uşaqlar, su ilə daxil olmayan, duz əmələ gətirməyən oksidlər idi. Əvvəlcə onlara nümunə göstərsək hansıları idi? CO idi, SO idi, NO idi və N2O-dur ki, nədir? Duz əmələ gətirməyən oksidlərdir. Hər hansı bir su ilə reaksiyaya daxil ola bilmir. İndi gəlin bizə verilənlərə baxaq. Birincidə verilib bizə SO3. Su ilə reaksiyaya daxil olsa alınar nə? H2SO4 turşusu, yəni sulfat turşusu. İkincidə verilib bizə natrium 2O. Natrium 2O su ilə reaksiyaya daxil olsa alınar nə? Natrium OH, yəni natrium hidroksid qələpsi. Daha sonra bizə nə verib? N2O3 veribdir. N2O3 reaksiyaya daxil olsa nə alınacaq uşaqlar? H2O ilə reaksiyaya daxil oldu. Alındı HNO2, yəni nitrit turşusunu. Daha sonra nə verib burada? Kalsiumu verib. Kalsiumunun üzərinə suyu gəldim. Aldıq. Kalsium OH2, kalsium hidroksidi aldıq. Daha sonra bizə verib N2O5. N2O5 su ilə reaksiyaya daxil olsa alınacaq nə? Nitrat turşusu, yəni HNO3. Daha sonra verib bizə kalium 2O. Kalium oksid üzərinə gəlinsin. Su ilə reaksiyaya daxil olsa alınacaq kalium OH, yəni kalium hidroksid. Bu qədər. Reaksiyaları da belə təmiz belə qoydum uşaqlar. Baxın. 6-cı suala baxaq. İyonların əmələ gətirdiyi duzların formulunu tərtib edin və adlandırın. Gəlin baxaq uşaqlar. Birincidə bizə nə verib? Baxaq. Yaxınlaşdırdım. Magnezium 2 müsbət. Bir də PO4 3 mənfi. Necə eləyirdi uşaqlar adlandıranda? Bu 3 gəlirdi, düşürdü magneziumun ayağına. 2 də gəlirdi, düşürdü PO4'ün ayağına. Bizim də formumuz olurdu. Magnezium 3 PO4 2 dəfə. Yəni elə buradan da baxaq. Buradakı 2 gəlib düşəcək kaliumun ayağına. 1 də gəlib düşəcək SO4'ün ayağına. Buradan da alınacaq nə? B variantına yazıram. Kalium 2 SO4. Üçüncüyə baxaq. Baxın uşaqlar. Buradan silim bunu. Bu müsbət 1 gəlib düşəcək CO3'ün ayağına. Bu mənfi 2, yəni 2 isə gəlib düşəcək NH4'ün ayağına. Buradan da bizim formumuz nə olacaq? NH4 2 dəfə CO3. D'yə baxıram. Hər birinin biri gəlib ayaqlarına düşsə nə olacaq? Birlər təbii ki yazılmır uşaqlar. Olduğu kimi qalır. Olacaq natrium NO3. Y'də verib bizə. 3 gəlib düşəcək SO4'ün ayağına. 2 də gəlib düşəcək dəmirin ayağına. Buradan da düşsə alınacaq nə? Feryum. Bir dəqiqə. Feryum 2 SO4 3 dəfə. Daha sonra F'də qalıb. F'ə də baxsaq. Buradakı 1 gəlib düşəcək kuprumun imisin ayağına. 2 də gəlib düşəcək xlorun ayağına. Alınacaq nə? Kuprum, xlor 2. Əla. Bunu da yazdıq. Duzların formulunu da tərtib elədik. İndi 7-ci suala baxaq. Duzların formulunu tərtib edin. Gəlin tərtib eləyək uşaqlar. Bizə birinci nə veribdi? Yazıram yenə. Dəmir 2 nitrat. Dəmir 2 verdiyi üçün uşaqlar. Feryumun üzərinə iyonun yükünü yazdım 2 müsbət. Nitrat deyir, NO3 şəklində qeyd elədim. Nitrat da nə idi? HNO3 turşusunun turşu qalığıdır. Deməli olacaq mənfi 1. Buradan çarpazlama şərtindən istifadə eləsəm 1 gəldi düşdü feryumun ayağına, 2 gəldi düşdü NO3'ün ayağına. Alındı nə? Feryum NO3 2 dəfə. Düzdürmü? Bu 3'dür uşaqlar. Bu 3'dür. Feryum NO3 2 dəfə. İkincidə verilib kalsium
Kalsium nədir? Sabit 2 valentlidir. İyonun yükü nə olacaq? Müsbət 2. Orta fosfat. Orta fosfat nə idi? H3PO4 turşusunun turşu qalığı idi. Deməli, PO4 3 mənfi şəklində olacaq. Çarpazlama şərtindən istifadə elədim. 3 gəldi düşdü bunun ayağına. 2 gəldi düşdü bunun ayağına. Alındı kalsium 3, PO4 2 dəfə. Üçüncüyə baxıram. Nə veribdi üçüncüdə bizə? Lityum karbonat. Lityum nədir uşaqlar? Müsbət 1-dir. Sabit bir valentli metaldır. Karbonat nədir? H2SO3 karbonat turşusunun turşu qalığıdır. Yəni CO3 2 mənfi olacaq. Çarpazlama şərtindən istifadə elədim. Alındı nə? Lityum 2 gəldi düşdü bura. Lityumun ayağına 1 də gəldi düşdü bura. Alındı nə uşaqlar? Lityum 2 CO3 şəklində. Dördüncüyə baxıram. Alüminium xlorid verib. Alüminium 3 valentlidir. İyonun yükünü 3 yazdım, 3 müsbət yazdım. Xlor, H-xlor turşusunun turşu qalığıdır. Mənfi 1-dir. Çarpazlama şərtindən istifadə elədim. Aldım nə? 1 gəldi düşdü bura, 3 gəldi düşdü bura. Uşaqlar, artıq bunu məncə hamınız bilirsiniz. Alınır alüminium xlorid. 5-ciyə baxıram. Amonyum orta fosfat verib. Amonyum müsbət 1, orta fosfat H3PO4 fosfat turşusunun, orta fosfat turşusunun turşu qalığı. Yəni PO4 3 mənfi. Çarpazlama şərtindən istifadə elədim. 3 gəldi düşdü bura, 1 gəldi düşdü bura. Alındı nə? NH4 3 dəfə PO4. 6-cıya baxıram. Barium nitrat. Barium sabit 2 valentli. İyonun yükü müsbət 2. Nitrat HNO3 turşusunun turşu qalığı mənfi 1. Çarpazladım. Aldım nə? Barium NO3 2 dəfə. Bu qədər uşaqlar. Artıq bu formulları yazmağı rahatlıqla bilməlisiniz. Baxaq. 8-ci sualımıza görək nə deyir bizə? Alüminium sulfat və kalium orta fosfat duzlarının dissosiasiya tənliklərini tərtib edin. Onların məhlullarında iyonların ümumi sayı bərabər olarsa, katyon və anionların sayını müqayisə edin. Gəlin baxaq uşaqlar. Deməli biz deyir ki bizə alüminium sulfat var. Alüminium sulfat necə yazılır? Alüminium 3 valentlidir, müsbət 3. İstəyirsiniz yazım yenə də. Sulfat HCSO4, yəni HCSO4 turşusunun turşu qalığı olduğu üçün 2 mənfi. Çarpazladım, aldım nə? Alüminium 2 SO4 3 dəfə. Əvvəlcə formulları yazım, sonra yazacağım. Kalium orta fosfat verir. Kalium müsbət 1-dir iyonun yükü. Orta fosfat H3PO4 turşusunun turşu qalığı. Çarpazladım, nə olacaq uşaqlar? 3 gəldi düşdü bura, 1 gəldi düşdü bura. Aldıq kalium 3PO4. İndi deyir ki, bunları dissosiasiya eləyək. Gəlin dissosiasiya eləyək uşaqlar. Alüminium 2SO4 3 dəfəni dissosiasiya eləsək, nə alınır? Biraz belə balacalaşdırım. Bir dəqiqə. Aha, deməli alınır 2 alüminium 3 müsbət. Düzdürmü? Üzərinə gəlinsin 3 SO4 2 mənfi. SO4 2 mənfi. Daha sonra kalium orta fosfatı yazıram. Kalium 3PO4 yazdım. 3 kalium müsbət. Üzərinə gəlinsin PO4 3 mənfi. İndi görək bizə nə deyir? Aha, iyonları dissosiasiya elədim. Tənliklərini tərtib elədim. Onlardakı məhlulların iyonların sayı bərabər olarsa. Yəni iyonların sayı bərabər olarsa nə deməkdir uşaqlar? Biz görürük ki, gəlin biz belə bir şey yazaq. Buna mən x verirəm. Burada mən y deyirəm. Yəni bu nə deməkdir? Burada iyon sayı nə qədərdir? Baxın, burada iyon sayı nə qədərdir? 2 buradadır, 3 buradadır. Cəmi 5x-dir iyon sayı. Burada iyon sayı nə qədərdir? 3 buradadır. Baxın, 3 buradadır. 1 də nədir? Buradadır. Təbii ki, 1-dir də misal. 1 də buradadır. Deməli 4-dür. 5x bərabərdir nəyə? 4y. İndi biz burada necə tapa bilərik uşaqlar? Biz bunu artıq riyaziyyatdan da bilirik ki, necə olacaq? X bərabərdir 4 olar. Y də bərabərdir nə olar? 5 olar. Deməli, x bərabər 4 oldu, y də bərabərdir 5 oldu. İndi gətirirəm, bunları qoyuram yerinə. Buradan 4-ü gətirib alüminium qabağında qoysam 4 şəklində olar. 5-i də gətirdim, y-in yerinə qoydum, 5 şəklində oldu. İndi biz ümumi formulu necə yaza bilərik uşaqlar? Baxın, indi 4-ü vururam. 4-ü vurmaq nə deməkdir? 4 alüminium 2SO4 3 dəfə. Baxın, 4 alüminium 2SO4 3 dəfə. 4-ü 2-yə vurdum. 8 alüminium 3 müsbət. 4-ü 3-ə vurdum. Üzərinə gəlinsin. 12 SO4 2 mənfi şəklində yazdıq. İndi digərini yazıram. Baxın, digərində nədir? 5-dir. 5-i vururam. 5 kalium 3PO4 biraz sərgəsiz alınır uşaqlarım. Deyirəm ki, aydın olur. Kalium 3PO4 5-i vururam yenidən 3-ə. Nə olur? 15 kalium 3 müsbət.
5'i vurdum. PO4'ü aldım. 5 PO4 3 mənfi. Biz nə görürük uşaqlar? Biz görürük iyonların sayı nədir? Bərabərdir. Çünki 8 buradaydı, 12 buradaydı, 20 iyon, 15 buradaydı, 5 buradaydı, 20 iyon. Biz iyonlarımızın sayını bərabərləşdirmiş olduq. İndi bizdən kation və anyonların sayını müqayisə etməmizi istəyir. Katyonlar nədir burada uşaqlar? Baxın, katyonlar bir də anyonları müqayisə etməmizi istəyir. Katyonları müqayisə eləsək nə olar? Katyonları yazdım bura. 15 böyükdür 8 olar. Anyonları da müqayisə eləsək nə olacaq? 12 böyükdür 5 olacaq. Bu qədər uşaqlar. Sadəcə normal riyazi bir məsələ kimi həll elədim. Aldığım cavabları vurdum. Hər birinin əmsalına vurduğum üçün onların iyonların sayını cəmini bərabərləşdirmiş oldum. Buradan da müqayisə edərək sualın cavabını həll eləmiş olduq. 9-cu suala baxaq. Aşağıdakı maddələr arasında baş verən reaksiya tənliklərini tərtib edin. Gəlin tərtib eləyək tez-tez. Bizə birinci verib nə? Alüminium hidroksid, alüminium OH3, xlorid turşusu ilə reaksiyaya daxil olur. Üzərinə gəlsin xlorid turşusu, yəni H-xlor alınacaq. Alüminium xlorid üzərinə gəlinsin su olacaq. B variantında verib kalsium oksid, üzərinə gəlsin nitrat turşusu, yəni HNO3 ilə reaksiyaya daxil olub. Reaksiyaya daxil olsa alınacaq kalsium NO3 2 dəfə, üzərinə gəlsin su. C variantında verib diazot, yəni N2, O3, oksid, trioksid, üzərinə gəlinsin kalium hidroksid, kalium OH ilə reaksiyaya daxil olsa nə alacaq uşaqlar? Kalium NO2, kalium nitrit, üzərinə gəlinsin su. D variantında bizə verib sink oksid, sinko, üzərinə gəlsin sulfat turşusu, yəni HCSO4, reaksiya nəticəsində alınacaq sink sulfat, yəni sink SO4, üzərinə gəlinsin H2O şəklində olacaq. Daha sonra verib Y-də dəmir, üzərinə gəlsin xlorid turşusu, reaksiyaya daxil olacaq. Reaksiya nəticəsində alınacaq nə? Dəmir xlorid, ferium xlor 2, dəmir xlorid, ferium xlor 2, üzərinə gəlinsin nə uşaqlar? Hidrogen qazı ayrılmış olacaq. Bununla da biz reaksiya tənliklərimizi də yazdıq. Ondan sonra baxaq 10-cu suala. İstəyirəm biraz daha tez-tez izah eləməyə çalışıram, amma uşaqlar mövzular, suallar çox uzundur. Ona görə də səbirlə baxmağa çalışın. Baş verən reaksiyanın tənliklərini tərtib edin. Gəlin baxaq uşaqlar. Bizə nə veribdi birincidə? Ferium veribdi, bir də kuprum SO4 veribdi. Biz mövzunun içərisində keçərkən nə qeyd eləmişdik? Görmüşdük ki, aktivlik sırasında dəmir misdən daha fəaldır. Misdən daha fəal olduğuna görə də onu mis duzundan neyəcək? Misi çıxaracaq. Yəni, dəmirin üzərinə kuprum SO4'ü gələcəm, alacam, ferium SO4 üzərinə gəlinsin. Nə uşaqlar? Kuprum. Aldıq mı bunu? İndi bizdən reaksiya tənliyimizi yazdıq. Buradakı sualı müəyyən eləməmizi istəyir uşaqlar. Bu nədir? Bir çöküntüdür. Bu da məhlul halındadır. Məhlul halında olursa nə olacaq uşaqlar? Deməli, bu ferium SO4'dür. Bu qırmızımtıl mis çökdüyü üçün də bu da olacaq nə? Mis. Bu çöküntü olduğu üçün mis oldu. Bu da məhlul olduğu üçün ferium SO4 oldu. B-yə baxıram. Barium xlor 2 verib, natrium SO4 verib, ağ rəngli çöküntü alınıb. Yazıram reaksiyanı uşaqlar. Barium xlor 2 üzərinə gəlinsin. Natrium SO4 aldıq. Barium SO4 ağ rəngli çöküntünü aldım. Üzərinə gəlinsin natrium xlor. Reaksiya tənliyimizdə yazmış olduq. Bu da belə. Daha sonra baxaq. Görək sonra nə var burada? Üçüncü də var. Aha. Baxın. Magnezium verib bizə. H-xlor veribdi. Reaksiya nəticəsində nə alacaq uşaqlar? Baxın. Magnezium üzərinə gəlsin. Hidrogen xlorid alınır. Magnezium xlor 2 üzərinə gəlinsin. Hidrogen qazı. Bu da belə. 11-ci suala baxaq. Maddələr məhlullarının qarışdıqda baş verən reaksiyanın iyon tənliklərini yazın. Gəlin yazaq uşaqlar bir-bir. Kalsium hidroksid, yəni kalsium OH2 reaksiyaya üzərinə gəlinsin. Xlorid turşusu H-xlorla reaksiyaya daxil olur. Alınır kalsium xlor 2 üzərinə gəlinsin nə uşaqlar? Su. Reaksiya tənliyində əmsallaşdırıram. Görürəm burada 2 hidrogen var. Burada isə 3 dənə hidrogen var. Xloridin qabağına gətirdim, içini qoydum. 2 xlor oldu, 2 xlor oldu. 4 dənə hidrogen olsun, suyun da qabağına içini qoydum. Oldu. Reaksiya tənliyim əmsallaşdı. İndi gəlin iyon tənliyini yazaq. Necə yazırıq? Kalsium 2 müsbət. Qədəm bu aralar yaxşı yazmır. 2 müsbət üzərinə gəlinsin. 2 OH mənfi. Üzərinə gəlinsin. 2H müsbət.
üzərinə gəlinsin 2 xlor mənfi alınır. Kalsium 2 müsbət. Bircə dəqiqə baxın, bu kalsium 2 müsbət. Üzərinə gəlsin 2 xlor mənfi. Üzərinə gəlsin nə uşaqlar? 2 mol su. Aha. Hər tərəfdən elədim. Nə eləyirəm? Nə görürəm? Görürəm burada kalsium var. Burada kalsium var. Burada görürəm nə var başqa? Xlor var. Xlor var. Elədim. Buradakı ikiləri də uşaqlar silsəm alınacaq nə? OH mənfi. Üzərinə gəlinsin H müsbət. Alınacaq H2O şəklində. B-yə baxaq. B-də nə verib bizə baxaq? Barium nitrat. Barium NO3 2 dəfə. Üzərinə gəlinsin kalium sulfat. Kalium 2SO4 ilə reaksiyaya daxil oldu. Alındı. Barium SO4. Üzərinə gəlinsin kalium nitrat. Yəni kalium NO3. Düzdürmü? Baxım görüm reaksiya tənliyində əmsallaşmalı başqa nəsə varmı? Kaliumlar düzdür, barium düzdür, sulfat düzdür, kaliumlar, nitrat düzdür. Aha, düzdür. Əla, gəlin yazaq. Barium 2 müsbət. Üzərinə gəlinsin 2NO3 mənfi. Üzərinə gəlinsin 2 kalium müsbət. Üzərinə gəlinsin SO4 2 mənfi. Aldıq. Barium SO4 nədir uşaqlar? Çöküntüdür. Çöküntü olduğu üçün biz onu iyonlarına ayıra bilmərik. 2 kalium müsbət. Üzərinə gəlinsin 2 NO3 mənfi. Başladıq eləməyə. Nə görürük? 2 NO3'ləri görürəm getdi. 2 kaliumlar getdi. Aldıq nə? Barium 2 müsbət. Üzərinə gəlinsin SO4 2 mənfi. Aldıq. Barium SO4 çöküntüsü. Baxaq sonuncuya da. Bizə verib mis2 xlorid. Kuprum xlor 2'ni yazdım. Üzərinə gəlinsin. Natrium hidroksid. Natrium OH ilə reaksiyaya daxil olsa nə alınır uşaqlar? Kuprum OH2. Üzərinə gəlinsin. Natrium xlor. Üzərinə gəlinsin. Natrium xlor. Reaksiya tənliyini əmsallaşdırsaq uşaqlar. 2 dənə OH olduğu üçün 2'ni qoydum qabağına. 2 natrium olduğu üçün natrium xlorunu qabağına 2'ni atdıq. Reaksiya tənliyimiz əmsallaşdı. Kuprum OH2 nədir uşaqlar? Təbii ki, kuprum OH2 də çöküntüdür. Çöküntü olduğu üçün onu da biz iyonlara nə edə bilmərik? Ayıra bilmərik. Kuprum 2 müsbət. Üzərinə gəlinsin 2 xlor mənfi. Üzərinə gəlinsin 2 natrium müsbət. Üzərinə gəlinsin 2 OH mənfi. Alınır. Kuprum OH2 çöküntüsü. Üzərinə gəlinsin 2 natrium müsbət. Üzərinə gəlinsin 2 xlor mənfi. Başladıq eləməyə uşaqlar. 2 xlorlar var, sildim. 2 natriumlar var, sildim. Aldım nə? Deməli, kuprum 2 müsbət. Üzərinə gəlinsin 2 OH mənfi. Alındı. Kuprum OH2 çöküntüsü. Bu qədər. 12'yə də baxaq. Uyğunluğu müəyyən edin. Hər təyin reaksiyasına uyğun bir nümunə yazın. Gəlin baxaq uşaqlar. Bizə nə verib? Görək nə verib bizə. Bizə verib CO3 2 mənfi anion və ona uyğun olaraq kation tapmalıyıq. CO3 2 mənfi ion nədir uşaqlar? Turşu ilə reaksiyaya daxil olanda CO2 qazı ayrılırdı. Yəni bu nə deməkdir? Biz bunu nə ilə təyin edə bilərik? Baxın. Məsələn, natrium 2 CO3 yazıram. CO3 qrupunu görürük. Hər hansı bir turşu ilə reaksiyaya daxil olur. Reaksiyaya daxil olandan sonra alınacaq nə? Natrium xlor. Baxın. Natrium xlor üzərinə gəlinsin. H2SO3. H2SO3 də parçalanacaq. H2O ilə nəyə? CO2 qazına. CO2 qazı ayrıldı. Düzdür uşaqlar? Biz onu nə ilə təyin elədik? Turşu ilə təyin elədik. Ona görə də bunun kation olacaq. C variantı. İkincidə bizə verilib xlor. Xloru biz nə ilə təyin edə bilərik uşaqlar? Təbii ki, argentumla təyin edə bilərik ki, argentum xlor çöküntüsünü əmələ gətirsin. Məsələn, reaksiya təyinini də versəm, mən verirəm belə bir şey. Natrium xlor üzərinə gəlinsin. Argentum NO3 tutaq ki, yəni bu reaksiyanı verirəm. Bu reaksiya nəticəsində alıram argentum xlor çöküntüsü. Üzərinə gəlinsin natrium NO3. Deməli biz elə xloru da argentumla təyin elədik. Üçüncüdə bizə verib SO4. SO4-ə nə deyirlər uşaqlar? Təbii ki, barium 2 müsbət ionu ilə təyin edə bilirik. Nə alınırdı? Ağ rəngli çöküntü alınırdı. Yəni məsələn reaksiya təyini də yazsam, verirəm belə. Natrium 2 SO4 üzərinə gəlinsin. Verə bilərəm barium xlor 2. Reaksiyaya girdi. Alındı. Barium SO4 çöküntüsü. Üzərinə gəlinsin. Natrium xlor.
Düzdürmü? Buradan da biz SO4 2 mənfi ionunu təyin elədik, barium 2 müsbətini. Ağ rəngli çöküntü almış olduq. Reaksiya tənliklərini də yazdıq, uyğunluğu da müəyyən elədik. 1C, 2D, 3D, B oldu. Bununla da mövzu izahımızı və 8-ci sinif kimya dərsini tamamilə yekunlaşdırdıq uşaqlar. Ümid edirəm ki, sizə hər bir şey aydın oldu. Aydın olmayan hissələrdə fikirlərinizi də bildirə bilərsiniz. Çalışacağım artıq sentyabr ayından və yaxud da daha tez 9-cu sinif dərsliyinə də başlayayım. Çünki artıq 9-cu sinif kimya dərsliyi tamamilə dəyişilibdir. Artıq onun ikinci hissəsi də çıxıbdır. Buna görə də 9-cu sinif kimya dərsliyində video izahlarını çəkməyə çalışacağım uşaqlar. Özünüzə yaxşı baxın. Kanala dəstək olmaq üçün videonu bəyənməyi, rəy yazmağı, fikirlərinizi bildirməyi və abunə olmağı unutmayın. Gələcək mövzuların izahında görüşənə qədər.